Salam hörmətli izləyicilərimiz. Bu gün sizə Maslır qəsəbəsində mərkəzdəki gözəl yol qırağında super bir mənzil təqdim edirəm. Gəli ki, həm mənzilin, həm də ki əsas panorama ması tay bərabərliyi yoxdur. Yerləşir Diz prospekti yol qırağında 14 metr binanın 11-ci mərtəbəsində. Başdan işıq çəkilişə dəhlizdən İndi həmsə deyəcəm, bu bizim giriş qapımızdır. Burada gördüyünüz kimi damofonudur. Bütün IT xətləri falanları hamısı atılıb, bütün dəhliz hamısı istip oldu. Başlayaq elə sağdan. Bura onun hamamla ayaq yolusudur. Tam doludur. Gördüyünüz kimi maydadır, duş kabinasıdır. Qazı, su, işığı daimidir. Burada belə bir güc gücü var girəndə içəri, yəni baxar söz üzə teziyyat olub, olub keçəsiz mənzilə. Bu bizim mənzilimizin dəhlizidir. Məhzilimiz də kvadratdır. Deməli, 6.6 kvadratdır. 2 otağın 3 otağa düzəlin mənzil əla. Yəni nə görsüz hamsı qalacaq evin içində. Burada bizdə mətbəx, yəni 2 otağın 3 otağa düzəlmədi, mətbəxdir. Gördüyünüz kimi qaz peci var. Bura soyuducunun yeridir, burada paltaryanın yeri. Burda um, vanilikidir. Başlayaq sağdan yataq otağından. Bu bizim yataq otağımızdır. Yəni burda belə bir şkafı var, burda termosudur. Mənzilimiz kombi sistemindən qızdırılır. Hazır kombisi də var, radiator da qoyulur. Yəni burdan mən sizə göstərim, panoraması əsas o tərəfdən göstərəcəm. İndi elə bir qonaq otağı var ki, yəni az az olur elə qonaq otağı düzəldilər. İndi mən sizə göstərəcəm. Keçirik qonaq otağımıza. Gəl və tur tur gəldik. Gəl. Bura bizim qonaq otağımızdır. Yəni burada vitrazlı pəncərədir. Yəni binada 2 dənə belə ev var. Bax bu vitrazlı pəncərə 2 nəfərdə var. Bax birinci buranı göstərim sizə. Burada gəl keçək qardaş. Bax düz bura. Prospekti düz yolun qırağındadır binamız. Burada Elləh-ə Vahidin heykəlidir, ya yəni, moderadır, burada binanın altında Bravo Marketdir. Bu da ki Düz gölüdür. Yəni buranın havası əladır. Əsas da ürək damar xəstəlikləri üçün, bilik ascma xəstəlikləri üçün əsas bura. Yəni ki bu çox vaxt axına bura görəylər. Burada gördüyünüz kimi sol tərəfdə Va bu həftə Badamvilllardır, Badamvilllardır. Ordadakı birla əsas gərlər ora dincəlməyə, yəni buranın havasına görə. Burada görə qardaş. Bu onun eyvanıdır. Yəni super. Va bu eyvandır. Eyvanın içində xüsusi daşlar düzülüb eyvan qıraqlarına. Yəni burada oturursan, ləzzət eləyirsən. Yəni burada bir dənə stol qoysan, çay içsən, nə idisün dəyər, nə idisün dəyər. Va bu da bütün panorama. Noxanıdır. Burda biləcəyədin. Bax bu diganlar dağdır. Mikroydə cəng görsənir. Yəni bütün panoramadır. Hündür yerdə, havalı yerdə. İnandırım sizə. Açırsan pəncərləri, pəncə açırsan bura heç kondisioner ehtiyac yoxdur. Yəni necə deyirlər, dil de, yer vurub yengələr oynayır. Gəl qardaş. Gəl əslində. Ay sağ ol. Gəl. Bu bizim birinci qonaq otağımızdır. İndi keçək ikinci yataq otağımıza. Bu da bizim ikinci yataq otağımızdır. Keçərək bu həmin bu prospektdir, düş prospektdə evin açarı bir. Yəni nə vaxt desəniz gəlib baxa bilərsiniz. Bu da ki, burada kombinin aparatıdır, qazın sayğacıdır burada. Burda aşağıda şkafdır. Artıq kimin əşyası varsa, yəni Allah rəzisi bol ərsin, banka balondan var, nədən, turşudan doldurun keçsin içinə. Evimizin keçəy əsas məsələsində qiymətinə 14 mərtəbəli binanın 11-ci mərtəbəsi 86 kvadrat qiymət 86.000 manat. Yəni bu qəsr yaşayış kompleksində digərli qeyd etdilər təzə bina fikri, yəni həmin təzə binada 1 kvadratı 900 manattan aşağı yoxdur. Yəni 900. Şirkət 900 manat verir. Bu isə 1000 manatlıq kvadratı, yəni içi dolu, yəni nə varsa hər şey var, 86000 manat. Yəni kvadratı 1000 manatdan. Videomuz dediyiniz üçün sizə təşəkkürlər. Videomuzu bəyənin, bəyəni, şərh birməzdə, köhnəzini bizə beşini unutmayın. Hər elə ibu ki də Allah alandır, satanda xeyir versin.